Thank you.
Oy ma!
Sport in Nigeria. يوه توقتون يوغو في أصاب الله شوية ميت Ne o gelmemiş fikirler şeye. Oh, toplamayın.
Qabağında saxlan, arxasında durma. Onlardan çıkmış şey acı. Kömeyle kurban arkaya.
Götür, götür Məhəmməd. At qaç, mən ayılasan. Aysa, at qaç, at qaç. Əli, getməsən. Elgin gəldi. Ay, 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 Əli, Əli, bir biz girin o topa. Əlasan Nura, bravo Nura, bravo. O nə, Əli kömək eləyir.